Amerika'nın The USA Tribune gazetinde siyasi şerhçi Robert Horowitz'in Alman deputatlar vasitəsilə qeyri-effektiv erməni lobbiçiliyi sərlövhəli məqalə dərc olunub. Məqalədə korrupsiyaya qurşanaraq Ermənistanın maraqlarına xidmət edən Almanyalı qanunvericilərdən söhbət açılır. Müəllifin sözlərinə görə separatçılıq xüsusən vasitəçi hərəkat, hər hansı legitimlik əldə etmək üçün müəyyən dərəcədə xarici dəstəyə bel bağlayan siyasi praktikadır. Separatçı hərəkatların rəhbərləri özlərinin qeyri-qanuni qurumlarına müəyyən dərəcədə legitimlik vermək məqsədi ilə bir qayda olaraq qərb ölkələrindəki qanunvericilərlə əlaqələr qurmağa can atırlar. Horowitz vurğulayır ki, postsovet məkanında və keçmiş Varşova paktının təsir dairəsi olan ərazilərdə bu hərəkatlar 20-ci əsrdə regiondakı böyük dövlətlər tərəfindən təşviq edilir. Çünki həmin dövlətlər bu ərazilərdə siyasi nəzarəti əldə saxlamaq istəyirlər. Müəllif yazır ki, 2020-ci ilin payızında uğurlu əks hücum nəticəsində Azərbaycan 1990-cı illərin əvvəllərində gedən müharibə zamanı Ermənistan tərəfindən işğal edilən ərazilərini geri aldı. Dünyanın belə qeyri-sabit hissələrindəki separatçı hərəkatlar qanunsuz ərazi qurumlarında qeyri-legitim seçkilər zamanı qondarma dırnaqarası paytaxtlara səfər edən Avropadan olan bəzi muzlu qanunvericilər sayəsində özlərinin mövcudluqlarına dırnaqarası legitimlik vermək cəhdlərindən hələ də əl çəkmirlər. Ermənistan, Dağlıq Qarabağdakı qanunsuz rejimin dırnaqarası beynəlxalq birlik tərəfindən tanınması boşluğunu doldurmaqdan ötürü bəzi Avropalı deputatların səfərlərini və bəyanatlarını dırnaqarası qanunləşdirmək üçün özünün PR maşınından geniş istifadə edirdi. Almanya ta 2020-ci ilin payızına dək o ölkələrdən olub ki, oradakı erməni lobby təşkilatları öz niyyətləri üçün istifadə etmək məqsədilə rüşvətə ələ alına bilən qanunvericilər ovu ilə məşğul idilər. Məqalədə daha sonra qeyd olunur ki, məlum olduğu kimi Bundestagın, yəni Almanya parlamentinin sağçı radikal Almanya üçün alternativ partiyasının bir neçə üzvü Ermənistan tərəfindən işğal edilən Dağlıq Qarabağda 1992-ci ildən sonra yaradılan qanunsuz rejimi dəstəkləyirdilər. 2017-ci ildən başlayaraq bəzi Alman deputatlar Azərbaycanın işğal altında olan ərazilərinə bir neçə dəfə qanunsuz səfərlər ediblər. 2018-ci ildə Almanya üçün alternativ fraksiyasının nümayəndələri də Dağlıq Qarabağın qondarma parlamentinin deputatlarını Almanya'da qəbul edib və onları 2019-cu il sentyabrın 1-də Brandenburg Landtagına seçkilərə dəvət ediblər. Jurnalist daha sonra Almanya'dan olan muzlu deputatların bir-bir adlarını çəkir və erməni dırnaqarası işə götürənlərə xidmət etdikləri dövr ərzində onların dırnaqarası qəhrəmanlıqları barədə yazır. Horowitz vurğulayır ki, maraqlıdır. İkinci Qarabağ müharibəsində erməni ordusunun tam məğlubiyyətindən sonra bütün bu insanlar erməni haydat idealları ilə əlaqələrini itirməyə başladılar. Müəllif yazır, Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında imzalanan və qondarma Artsax Respublikasının taleyini müəyyən edən 10 noyabr tarixli üç tərəfli bəyanat erməni lobbiçiləri və onların muzlu Avropalı qanunvericiləri ilə münasibətlərində dönüş anı oldu. Azərbaycanın işğal edilmiş ərazilərində Ermənistanın ilhaqçı siyasəti dayandırılandan sonra bu qanunvericilər getdikcə daha gərəksiz olurlar. Çünki ermənilərin yeganə məqsədi Ermənistanın milliyyətçi niyyətlərinin Avropa paytaxtlarında dəstəklənməsinə nail olmaq idi. Horowitz sonda yazır, aşkar görünür ki, bəzi Avropa parlamentariləri digər ölkələrin maraqlarına xidmət etmək məqsədilə öz hökumətlərində vəsiflər tutmaqda davam edirlər. Deyəsən, bu kifayət qədər yaxşı gəlir gətirən həyat tərzidir. Avropa qanunları vəzifəli şəxslərin hərəkətlərini və onların digər ölkələrin milli maraqlarına xidmət göstərilməsində əli olmasını nizamlamır. Ola bilər, Avropada korrupsiya, neonasizm və dövlətə xəyanətə qarşı mübarizədə belə hərəkətlər barəsində daha sərt qanun və qaydalar lazımdır.